Salam, hər vaxtınız xeyir olsun. Mən Günay Cəmalova, MİQVE sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimləri üçün dəstək xarakterli videolar çəkməyə başlayıram və bugündən sizə həmin videoları təqdim edəcəyik. Deməli, mövzular seçəcəm, təbii ki, proqram çərçivəsində və həmin mövzuların izahını verəcəm və həmin mövzulara uyğun önəmli sualların izahını verəcəm ki, imtihana tam mənimlə bərabər hazırlaşasınız. Amma izaha keçməmişdən əvvəl dərslərimiz haqqında qısaca məlumat vermək istəyirəm. Qeyd edim ki, kursumuzda, yəni 2x2.az kursunda həm əyani şəkildə, həm də onlayn şəkildə dərslərimiz mövcuddur. Həm siniflər üzrə, həm də müəllimlər üçün hazırlıq mövcuddur. Əlaqə üçün 077-325 7077 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Həm WhatsApp-da yaza bilərsiniz, həm də zəng edə bilərsiniz. Sizə ətraflı məlumat veriləcək. Keçək mövzumuza. Baxın, qeyd etmişəm. Mövzu, mərtəbə və sinif. Mərtəbə və sinif mövzusu ilə bağlı sizin azı 2-3 sualınız olacaq. Ona görə mütləq bu mövzuya geniş yer ayırın. Yaxşı, həm məktəblərdə lazım olur, həm də ki, təbii ki, imtahanda sizə lazım olacaq. Ona görə mütləq öyrənin. Mərtəbə və sinif nədir? Baxın, mərtəbə nədir? Natural ədədin, ümumiyyətcə ədədin yazılışında rəqəmin tutduğu yer, durduğu yer mərtəbədir. Necə yəni? Baxın, nümunə yazıram. Məsələn, 425 ədədini yazdım. Bu ədəddə gördüyünüz kimi 3 rəqəm var. Deməli, bu ədəd 3 mərtəbədən ibarətdir. Niyə? Çünki qayda dedim də, rəqəmin durduğu yer, tutduğu yer mərtəbədir. Və ən kiçik mərtəbə təkliklər mərtəbəsidir. Gəlin, bu ədəddə mərtəbələrlə tanış olaq. 5 rəqəminin durduğu, tutduğu yer təkliklər mərtəbəsidir. 2 rəqəminin tutduğu yer onluqlar mərtəbəsidir. 4 rəqəminin tutduğu yer yüzlüklər mərtəbəsidir. Mərtəbə bu qədər sadədir. Davamı da var, təbii ki, olacaq. Tək minlik mərtəbəsi, 10 minlik mərtəbəsi, 100 minlik mərtəbəsi bu cür davam da edəcək mütləq şəkildə. Onlara diqqət edin. Mərtəbə anlayışını öyrəndik. İndi isə keçirik sinif anlayışına. Sinif nədir? Bir ədəd yazacağım və üzərində həmin ədədi təhlil eləyərək sinif anlayışını tam öyrənəcək, çətin deyil. Bir ədəd yazıram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, olsun 0, 1, 2. Belə bir ədəd yazdım. İndi bu ədəddə sinif nədir öyrənəcəyik. Bu ədədi siniflərlə öyrənmək üçün, yəni sinifləri ayırmaq üçün ədədin sonundan, sağdan sola doğru 3 rəqəmdən bir sinifi ayıracaq. Bu qədər sadə. Sinifi ayırmaq mütləqdir. Çünki biz sinifi ayıraraq sinifləri tanıyacaq və sinifləri tanıyaraq bu ədədi oxuya biləcək. Yaxşı, deməli nə dedim? Ədədin sonundan sağdan sola doğru 3 rəqəmdən bir sinifləri ayırırıq. Gəlin ayıraq. 3 rəqəm, təkliklər sinifi. 3 rəqəm, minliklər sinifi. 3 rəqəm, milyonluqlar sinifi və 3 rəqəm oldu milyardlıqlar sinifi. Qeyd edim ki, son mərtəbədə 1 rəqəm, 2 rəqəm, həmçinin 3 rəqəm də ola bilər. Burada 3 rəqəm də elə olur ki, 2 rəqəm olur, elə olur ki, 3 rəqəm olur. Yaxşı, son mərtəbədən danışılır. Aha, siz sinifləri həm kiçikdən böyüyə, təkliklər, minliklər, milyonluqlar, milyardlıqlar, həm də böyükdən kiçiyə saymağı bilməlisiniz. Milyardlıqlar, milyonluqlar, minliklər, təkliklər, sinifi. Yaxşı, bunu da öyrəndik. İndi isə gəlin bu ədədi oxuyaq. Çünki biz sinifi boşu-boşuna öyrənməmişik. Ədədi oxumaq üçün ilk olaraq, ilk sinifdən, ən böyük sinifdən başlayırıq. Sinifdəki ədədi oxuyuruq, daha sonra sinifin adını deyirik. Yaxşı, oxuyaq. 123 milyard, 456 milyon, 789 min 12 və təkliklər sinifinin adı deyilmir. Belə. Gördüyünüz kimi, hər sinifdə müəyyən rəqəmlər var və hər rəqəmdə mərtəbədə durur da, durduğu yer mərtəbədir. Deməli, təkliklər sinifində olan mərtəbələr hansılardır? Təkliklər mərtəbəsi, onluqlar mərtəbəsi, yüzlüklər mərtəbəsi. Minliklər sinifində olan mərtəbələr hansılardır? Tək minlik, 10 minlik, 100 minlik. Milyonluqlar sinifində olan mərtəbələr hansılardır? Tək milyonluq, 10 milyonluq, 100 milyonluq. Milyardlıqlar sinifindəki mərtəbələr hansılardır? Tək milyardlıq,
10 milyardlık, 100 milyardlık. Belə, bunu da öyrəndik. İndi isə çoxunun çətinlik çəkdiyi hissəyə gəlirəm. Növbəni silim. Nədir bunlar? Çox asan. Yazıram. Mərtəbə vahidi, mərtəbə vahidlərinin sayı və mərtəbə qiymət. Biz bunları bilməliyik. Mərtəbə vahidi nədir? Bir ədəd yazacağım və onun üzərində mərtəbə vahidini sizlərə izah edəcəm. Baxın. 318 yazıram. Aha, 21 deyəcəkdim. Bir yazdığım üçün 318 dedim. İndi 318 ədədində hər bir rəqəmin mərtəbə vahidini öyrənəcəyik. Baxın. 8-in durduğu mərtəbə təkliklər mərtəbəsidir. Bir rəqəminin mərtəbəsi onluqlar mərtəbəsidir. 3 rəqəminin olduğu mərtəbə yüzlüklər mərtəbəsidir. Deyirik ki, 8 rəqəminin mərtəbə vahidi 1-dir. Niyə? Çünki təkliklər mərtəbəsində durur. Və bütün ədədlərdə təkliklər mərtəbəsində duran rəqəmin mərtəbə vahidi 1 olur. Eynidir, sabitdir, dəyişmir. Yaxşı, yadda saxlayaq. Onluqlar mərtəbəsində duran rəqəm 1-dir. 1 rəqəminin mərtəbə vahidi 10-dur. Niyə? Çünki onluqlar mərtəbəsində durur. Və bütün ədədlərdə bu qaydadadır. Onluqlar mərtəbəsində duran rəqəmin mərtəbə vahidi 10-dur. Yaxşı. Yüzlüklər mərtəbəsində duran rəqəm 3-dür. 3 rəqəminin mərtəbə vahidi 100-dür. Bütün ədədlərdə də bu cürdür. Yaxşı, yüzlüklər mərtəbəsində duran rəqəmin mərtəbə vahidi 100-dür. Bunları yadda saxlayırıq. Mərtəbə vahidi nədir ümumiyyətcə? Ümumiyyətcə vahid nədir? Biz ölçü vahidləri keçmişik də. Həcm ölçü vahidi, kütlə ölçü vahidi, uzunluq ölçü vahidi, pul. Bunlar hamısını bilirik. Məsələn, deyirəm ki, bu markerin ölçüsü, uzunluğu tutaq ki 5 santimetrdir, düzdür? Deyirəm ölçü vahidi nədir? Vahid santimetr. Demədim ki millimetr, demədim ki kilometr, düzdür? Vahid anlayışı nə olduğunu tam dərk edək. Vahid dedikdə rəqəmin durduğu mərtəbənin adını deyəcəksiniz. Yaxşı. Mərtəbə vahidlərini yazıram. Təklik mərtəbə vahidi 1. Onluq mərtəbə vahidi 10. Yüzlük mərtəbə vahidi 100. Minlik mərtəbə vahidi 1000. Bu cür davam edəcək. Fikir verin. 1-i 10-a vurduq, 10, 10-a 10-a vurduq, 100, 100-ü 10-a vurduq, 1000, 10 dəfə arta-arta davam edirik. Mərtəbə vahidini tam öyrəndik. Keçirik növbətiyə. Mərtəbə vahidlərinin sayı. Buna diqqət edin. Nə dedim? Say. Say deyirəmsə, həmin mərtəbədə, yəni soruşulan mərtəbədə duran rəqəm götürülür. Yaxşı, nümunə yazacaq. Nümunə əsasında tam başa düşəcək. Məsələn, 8, 7, 6, 5. Yəni, 8765 ədədini yazdım. Deyirəm ki, 8765 ədədində bir dəqiqə. Aha. 8765 ədədində 6 rəqəminin durduğu mərtəbə hansıdır? Sualımı belə verdim. Təkliklər onluq. Onluqlar mərtəbəsində durub sual verirəm. Onluqlar mərtəbə vahidlərinin sayı neçədir? Baxın, nə dedim? Sayı neçədir? Say. Say deyirəmsə, dediyim mərtəbədə duran rəqəmi götürürüz. Onluqlar mərtəbəsi dediyim üçün onluqlar mərtəbəsindəki rəqəmi götürürük. 6-dır, bitdi. Onluqlar mərtəbə vahidlərinin sayı bu mərtəbədə duran rəqəm, yəni 6-dır. Bitdi. Mərtəbə vahidlərinin sayını da öyrəndik. İndi isə keçirik mərtəbə qiymətinə. Əgər siz mərtəbə vahidi, mərtəbə vahidlərinin sayını bilirsinizsə, bu ikisi əsasında mərtəbə qiymətini də tapacaqsınız. Yaxşı, bir nümunə yazırıb. Elə 8765 yazıram. Deyirəm ki, yüzlük mərtəbə qiymətini müəyyənləşdirin, tapın. Neyini edəcəksiniz? İlk olaraq, yüzlük mərtəbə vahidinin nə olduğunu bilməlisiniz. Yüzdür. Yüzlük mərtəbə vahidlərinin sayı neçədir? 7-dir. İndi qiyməti tapmaq üçün yüzlük mərtəbə vahidini, yəni 100-ü vuracaqsınız yüzlük mərtəbə vahidlərinin sayına, yəni 7-yə eləyəcək. 700, bitdi. Bu qədər sadə. Mövzu bundan ibarətdir. Sizə başqa cür nümunələrdə, suallarda sala bilərlər. Bir dəqiqəsini izah edəcəm, sonra öz hazırladığım suallara baxacaq. Mövzunu tam öyrənəcəyik. Məsələn, belə bir ədəd verə bilərlər. Məsələn, özümdən yazdım. 12345. 5 rəqəmli bir ədəd yazdım. 5 dənə mərtəbəsi var. Düzdür? Aha. İndi, belə bir sual yaza bilərlər ki, 12345 ədədində neçə minlik var? Nə dedilər bizə? Neçə
minlik olduğu. Tez mini yadıma salıram. Minlik dediği üçün mini yada salır, ama yüzlük de deyə bilərdi, onluq da deyə bilərdi. Bizdən nə soruşulursa onu yadımıza salırıq. Neçə minlik var deyildiyi üçün minliyi yadıma saldım. Minlik, min yazdım. Mində neçə sıfır var? 3 dənə sıfır var. Deməli, bu ədədin sonundan 3 dənə rəqəm siləcəksiniz. 1, 2, 3. Neçə qaldı? 12. Deməli, 12345 ədədində 12 minlik var. Belə, mövzunu tam öyrəndik. Önəmli məqamlara toxunduq. İndi isə lövhəni sildikdən sonra testə silim. Sualların izahına keçəcəyik. Aha, mən yeni səhifəni açım. Daha sonra keçək növbəti izaha. Bir dəqiqə. Baxım necə düşür. Yaxşıdır. Başlaya bilərik. Mövzumuzu öyrəndik. Mərtəbə və siniflər. Düzdür. İndi isə suallar əsasında mövzunu tam mənimsəyəcəyik. Bir dəqiqə. Burada biraz belə eləyək ki, tam düşsün sual. Yaxşıdır. İndi baxaq birinci suala. Görək nədir? Deyir ki, 987654 ədədində 6 rəqəminin mərtəbə vahidi neçədir? Tez-tez eləyəcək və çaşmayacaq. Açar sözlərin altına xətt çəkirsiniz. 6 rəqəminin mərtəbə vahidi. Bitti. Mərtəbə vahidini soruşur da sizdən. Say soruşmur, qiymət soruşmur. Sadəcə mərtəbə vahidini soruşur. Yəni adını soruşur. 6 rəqəmi harada dayanır? Baxaq. Təkliklər, onluqlar, yüzlüklər. Yüzlüklər mərtəbəsində dayandığı üçün olacaq nə? 100. Bitti. Deməli, 6 rəqəminin mərtəbə vahidi 100-dür. Çünki yüzlüklərdə dayanıb. Keçirik ikinci suala. Sual 2. Belə bir ədəd verilib. Deyilir ki, bu ədəddə 0 və 8 rəqəmlərinin mərtəbə vahidlərinin cəmi neçə edər? Baxın, 0 və 8 rəqəmlərinin mərtəbə vahidlərinin cəmi soruşulursa, əvvəlcə biz 0 və 8 rəqəmlərinin mərtəbə vahidlərinin nə olduğunu tapmalıyıq. Gəlin tapaq. Görək, 0 hansı mərtəbədə durub? Təklik, onluq, yüzlük, təkmin, 10.000. Deməli, 0-ın mərtəbə vahidi 10.000-dir. Yazıram. 8 rəqəminin mərtəbə vahidini tapmaq üçün 8 rəqəminin hansı mərtəbədə dayandığını bilməlisiniz. Gəlin baxaq. Təkliklər, onluqlar, yüzlüklər, təkmin, 10.000, 100.000. Deməli, mərtəbə vahidi 100.000-dir. Yazıram. Bizdən nəyi soruşur? Bunların cəmi neçə edər? Heç nə toplayacağım və cavabı yazacağım. Onu da siz yazarsınız. İndi keçirik üçüncü suala. Belə bir ədəd verilib. Deyilir ki, bu ədəddə 10 minlik mərtəbə vahidlərinin sayı neçədir? Bizdən soruşulan nədirsə, ona diqqət edin. Altından xətt çəkin mütləq. 10 minlik mərtəbə vahidlərinin sayı. Bəli, bizdən say soruşulur. Yəni, soruşulan mərtəbədə duran rəqəm. Bitti. Gəlin baxaq. 10 minlik dediyi üçün 10 minlik mərtəbəsinin altına xətt çəkəcəm. Təklik, onluq, yüzlük, təkmin, 10 min. 10 minlik mərtəbə vahidlərinin sayı həmin mərtəbədə duran rəqəm, yəni 3-dür. Yəni, bu mərtəbədə 3 dənə 10 minlik var. Yaxşı, keçirik növbəti suala, yəni 4-cü suala. Belə bir ədəd yazmışam və deyirəm ki, bu ədəddə onluq mərtəbə vahidlərinin sayı ilə 100 minlik mərtəbə vahidinin cəmi neçə edər? Diqqət edirik. Baxın, deyir ki, onluq mərtəbə vahidlərinin sayı ilə. Gəlin birinci, onluq mərtəbə vahidlərinin sayını tapaq. Say deyirsə, həmin mərtəbədə duran rəqəm nəzərdə tutulur. Gəlin həmin mərtəbəyə baxaq. Təklik, onluq. Onluq mərtəbə vahidlərinin sayı bu mərtəbədə duran rəqəm, yəni 8-dir, qeyd etdim. Keçirik növbətiyə. 100 minlik mərtəbə vahidinin cəmi neçədir? 100 minlik mərtəbə vahidi neçədir ki? 100 min, bitti, heç baxmağa dəyməz. Mərtəbə vahidi soruşulur da, mərtəbə vahidi soruşulan mərtəbənin mərtəbə vahidi bütün ədədlərdə eynidir. 100 minlik mərtəbə vahidi 100 mindir. Qeyd etdim. Deyir ki, bunların cəmi neçədir? Eşini toplayırsınız, yazırsınız. Bitti. Lövhəni silirəm, keçirik növbəti sualların həllinə. Dəqiqə.
Bacardığım kadar sürətli silməyə çalışıram. Səhifəni yeniləyim, daha sonra keçək növbəti sualların həllinə. Bir dəqiqə. Biraz bunu düzəldək, bütün suallar tam düşsün. Bitdi. İndi başlayırıq növbəti sualların izahına. Sual 5. Belə bir ədəd yazmışam, deyirəm ki, bu ədəddə 5-in mərtəbə vahidi ilə onluqlar mərtəbə vahidlərinin sayının hasili neçə edər? Bu dəfə hasil soruşmuşam, diqqətli olaq. 5-in mərtəbə vahidi deyirsə, 5-in mərtəbə vahidi nədir? 5 hansı mərtəbədə durubsa, həmin mərtəbənin adı. Gəlin baxaq görə 5 harda durub. Təklik, onluq, yüzlük, minlik, minlik mərtəbəsində durub. Deməli, 5-in mərtəbə vahidi mindir. 5-in mərtəbə vahidi ilə onluqlar mərtəbə vahidlərinin nəyi? Sayının. Say deyirsə, onluq mərtəbəsində duran rəqəm soruşulur. Gəlin onluq mərtəbəsinə baxaq. Təklik, onluq. Onluq mərtəbəsində duran rəqəm 0-dır. Deməli, onluq mərtəbə vahidlərinin sayı 0-dır. Yazdım. Deyir bunların hasili neçəkdir? Heç nə vuranda, təbii ki, vuruqlardan biri 0-dırsa, hasil də 0 edəcəkdir. Bitti. Keçək növbəti suala. Sual 6. Belə bir ədəd yazmışam. Deyirəm ki, bu ədəddə neçə minlik var? Nəyi soruşuram? Neçə minlik olduğuna. Min nədir? Min necə yazılır bu şəkildə? Mində neçə sıfır var? 3 dənə sıfır var. Deməli, biz bu ədədin sonundan 3 dənə rəqəm siləcəyik. 1, 2, 3. Geridə nə qaldı? 23. Deməli, bu ədəddə 23 minlik var. Baxırıq 7-ci suala. Belə bir ədəd yazmışam. Deyirəm ki, bu ədəddə minliklər sinifindəki rəqəmlərin cəmi neçə edər? Hansı sinifi deyirəm? Minliklər sinifindəki. Siniflərə ayrılmanın necə olduğunu bilirik. Ədədin sonundan başlayırıq. 3 rəqəmdən bir ayırıq. Bitti. Gəlin ayıraq. Ədədin sonundan 3 rəqəm. Oldu təkliklər sinifi. Sonundan 3 rəqəm. Oldu minliklər sinifi. Bizə də minliklər lazım idi. 3 dənə rəqəm oldu milyonluqlar sinifi və 3 dənə rəqəm oldu milyardlıqlar sinifi. Nə lazımdı bizə? Minliklər sinifi. Deyir, minliklər sinifindəki rəqəmlərin, yəni 1, 2 və 3-ün cəmi neçədir? Eşini toplayırıq. Edir 6. Baxırıq sonuncu, 8, bu səhifədəki sonuncu suala, 8-ci suala belə bir ədəd yazmışam və deyirəm ki, bu ədəddə 8 rəqəmlərinin mərtəbə qiymətlərinin cəmi neçəyidir? Gəlin, mərtəbə qiymətlərini tapaq. Nəyin? 8 rəqəmlərinin mərtəbə qiymətləri. Baxın, 8 rəqəmi dediyi üçün 8 rəqəminin hansı mərtəbədə dayandığına fikir verməliyik. Başlayaq. Təkliklər. Onluqlar, yüzlüklər. Yüzlüklər mərtəbə vahidi 100-dür. Yüzlük mərtəbə vahidlərinin sayı burada duran rəqəm, yəni 8-dir. Mərtəbə qiyməti isə 8 vur 100, yəni 800 olacaq. Artıq bunu tapdıq. Keçirik növbətiyə. Təklik, onluq, yüzlük, təkmin 10.000. 10.000-lik mərtəbə vahidi 10.000-dir. 10.000-lik mərtəbə vahidlərinin sayı bu mərtəbədə duran rəqəm, yəni 8-dir və mərtəbə qiyməti isə təbii ki, bunların hasilinə bərabərdir. 8-i vuracaq 10.000-ə. Edəcək 80.000. Deyir ki, bu mərtəbə qiymətlərinin cəmini tap. Yəni, 800 ilə 80.000-i topla, edəcək 80.000, 800 toplaya da bilərdim, toplamaya da toplamamız da hamımız bilirik. Yaxşı, lövhəni silirəm, keçirik son 2 suala. Demək olar ki, hər tip sualı sizə izah etdim ki, bu tip suallar imtihanda qarşınıza çıxanda tam qəşəng yazasız, ballarınız artsın. Az bal yığmayasız, inşallah. Testə silək. Aha. Aha, test səhifəni aktiv edim. Belə. Digə baxım. Biraz yuxarı. Aha. Son iki sual. Bu da imtihana düşən suallardandır. Hər ikisinə baxaq, həll edək. Deməli, 9-cu suala baxırıq. 4 rəqəmli natural ədədin minlik mərtəbəsindəki rəqəmi 2 vahid azaldıb, onluq və təklik mərtəbəsindəki rəqəmi 5 vahid artırsaq, ədəd necə dəyişər? Bu tip tapşırıqları ümumiyyətcə 2 qayda ilə yerinə yetirmək olar. Hər biri doğrudur. Kimə necə rahatsa, o cür etsin. Amma ki, asan qaydası var, elə edərik də. Niyə özümüzü əziyyətə salırıq ki? Gəlin baxaq. Deyir ki,
4 rəqəmli natural ədədin minlik mərtəbəsindəki rəqəmi, bax nə deyir? Minlik mərtəbəsindəki rəqəmi 2 vahid nə edəsək azaldı. Baxın, minlik mərtəbəsindəki rəqəmi 2 vahid azaldırıqsa, bu deməkdir ki, biz 2 dənə min azaltmış oluruq. Yaxşı, çünki minlik mərtəbəsindən danışılır da, biz oradakı rəqəmi 1 dənə azaltsaq, 1 dənə min azaltmış olacaq. 2 dənə azaltsaq, 2 dənə min azaltmış olacaq. Yaxşı, deməli biz başa düşdük ki, minlik mərtəbəsindəki rəqəmi 2 vahid azaldırıqsa, bu 2 dənə min azaltma deməkdir. Yəni, bir sözlə, həmin bu azaltmanı, yəni neçə vahid azaldırıqsa, neçə vahid artırıqsa, həmin rəqəmi, yəni 2-ni vuracağıq hansı mərtəbədən danışılırsa həmin mərtəbə vahidinə. Minlik mərtəbəsindən danışıldığı üçün minlik mərtəbə vahidinə, yəni minə vuracağıq və başa düşəcəyik ki, 2 dənə min azaldırıq. Yəni 2000 vahid azaldırıq. Olur nə? Çıx 2000. Görürsünüz, ədədi yazmadım. Ədədə ehtiyac yoxdur. Sonra deyir ki, onluq və təklik mərtəbəsindəki rəqəmi 5 vahid artırsaq. Onluq mərtəbəsindəki rəqəmi 5 vahid artırıramsa, bu 5 dənə 10 artma deməkdir. Tez, 5 vur 10 yazıram. 10 nədir? Onluq mərtəbə vahididir. Deməli, 50 vahid artacaq və təklik mərtəbəsindəki rəqəmi də 5 vahid artırıramsa, təklik mərtəbə vahidi 1-dir və bu da o deməkdir ki, 5 dənə 1 artırırıq. Tez 5-i vururuq 1-ə, edir 5 vahid artım. İndi fikir verin. Bizim azaltmamız bu artımlardan böyükdür. Deməli, ədəd azalacaq. Nə qədər azalacaq? Tez 2000-dən 50 çıxırsınız, eləyir 1950 və 1950-dən də 5 çıxırsınız, edir 1945. Deməli, ədəd bu qədər azalar. Yaxşı, istəsəz burada yəni hər hansısa bir ədəd götürüb, ədədin üzərində də bu əməlləri yerinə yetirib cavabı tapa bilərsiniz. Yaxşı, sadəcə mən sizə qaydasını dedim ki, bu qısa yoldur. Bundan etsəz daha rahat olar sizin üçün, amma ədəddən də istifadə edə bilərsiniz. İndi mən ədəddən də istifadə edəcəm, sizə göstərəcəm. Digər nümunədə ədədi özünüz müəyyən edərsiniz. Baxın. Bir ədəd yazıram. Məsələn, 5000 ədədi. İndi bizə deyir ki, 4 rəqəmli natural ədədin minlik mərtəbəsindəki rəqəmi 2 vahid azaldıb. Minlik mərtəbəsindəki rəqəmi 2 vahid azaldıramsa, bu 2 dənə min azalma deməkdir. Deməli, nə edəcəm? Çıxacam 2000-i. Onluq və təklik mərtəbəsindəki rəqəmi 5 vahid artırıramsa, onluq mərtəbəsindəki rəqəmi 5 vahid artırma, 5 dənə 10 artırma deməkdir. Yəni, 5 dənə 10 hansı ədəddir? 50. Üstə gəl 50 olacaq. Və təklik mərtəbəsindəki rəqəmi 5 vahid artırıramsa, bu 5 dənə 1 artım deməkdir. Niyə? Çünki təklik mərtəbə vahidi 1-dir. Bu da 5 dənə 1 artımı deməkdir. Yaxşı, 5 dənə 1-də 5 ədədidir. Üstə gəl 5 olacaq. İndi 5000-dən 2000 çıxıram. Edir 3000. 3000-in üstünə 50 gəlirəm. Edir 3050. Üstünə də 5 gəlirəm. 3000 deməli 55 edir. Aha, əvvəlki ədəd 5000-dir. Artım, azalma olduqdan sonra yaranan ədəd 3055-dir. Nə baş verdi? Əvvəlki ədəd azaldı, 3055 oldu. Nə qədər azaldı? Tez 5000-dən, yəni böyük ədəddən çıxacaqsınız kiçik ədədi və nə qədər azaldığını tapacaqsınız. 5000-dən 3000 çıxaram, edər 2000. 2000-dən 50 çıxaram, edər 1950. 1950-dən də 5 çıxaram, edər 1945. Deməli, 1945 vahid azaldı. Eynən, bayaq sizə dediyim kimi cavab tapıldı. Hər iki qaydadan istifadə edib bu tapşırıqları həll edə bilərsiniz. Keçək növbəti sonuncu suala. Bir dəqiqə. Baxırıq sual ona. Deyir ki, natural ədədin onluq və minlik mərtəbəsindəki rəqəmi 3 vahid azaldıb, 10 minlik mərtəbəsindəki rəqəmi 2 vahid artırsaq, ədəd necə dəyişir? Gəlin tapaq. Deyir, natural ədədin onluq və minlik mərtəbəsindəki rəqəmi nə edirik? 3 vahid azaldırıq. Onluq mərtəbəsindəki rəqəmi 3 vahid azaldırıqsa, bu 3 dənə 10 azalma deməkdir. Çünki onluq mərtəbə vahidi 10-dur. 3-ü vururuq, 10-a edir 30. Yəni, 3 dənə 10 azalır. Baxın, yazıram. 3 vur 10 bərabərdir. 30 vahid azalacaq. Yəni, çıx 30 olacaq. Sonra, deyir, minlik mərtəbəsindəki rəqəmi də 3 vahid azaldırıq. Minlik mərtəbə vahidi 1000-dir. Deməli, 3 dənə 1000 azalacaq. 3-ü vururuq 1000-ə. Edir 3000. Deməli, çıx 3000 olacaq. Yaxşı, bunu müəyyənləşdirdik. Bir dəqiqə. Səliqəli yazım.
Aha. Sonra nə deyir? 10 minlik mərtəbəsindəki rəqəmi 2 vahid artırsaq. Deməli 10 minlik mərtəbəsindəki rəqəmi 2 vahid artırır. 10 minlik mərtəbə vahidi 10 mindir. Bu 2 dənə 10 min artımı deməkdir. Deməli 2-ni vuracağıq 10 minə, yəni 10 minlik mərtəbə vahidinə edəcək 20 min. Deməli bu 20 min artım deməkdir. Yaxşı. İndi fikir verin. Azalmalara baxın, bir də artma. Artım nədir? Çoxdur da. Deməli bu ədəd mütləq artacaq, üstəgəl olacaq. Yaxşı, nə qədər artacaq? 20 mindən 3 minə çıxırsınız, edir 17 min. 17 mindən də 30-a çıxacaqsınız, eləyəcək 16.970 vahid artım. Bitti. Mövzu izahımız, mövzuya uyğun tapşırıqların izahı bu qədər. Ümid edirəm ki, sizə tam dəstək ola bildim. Hər birinizə uğurlar. Əgər video izah xoşunuza gəldisə, like etməyi, koment yazmağı, paylaşıb digər insanlara dəstək olmağı unutmayın. Hələlik.